Bugün Ermənistanlı həmkarı ilə görüşən Sergey Lavrov danışıqların yekunlarına dair mətbuat konferansında bildirib ki, ATƏT-in Minsk qrupu üçlüyü ləğv edilib. Lavrov çıxışında bildirib ki, Qərbin Rusiyanı ATƏT-in Minsk qrupundan kənarlaşdırmaq cəhdləri məsuliyyətsizlikdir. ABŞ və Fransa regionda nizamlanma maraqlarını qurban verməyə hazırdır. Lavrov daha sonra bildirib ki, ATƏT-in Minsk qrupunun həmsədirləri üçlüyünün, yəni Rusiya, Fransa və ABŞ-ın fəaliyyətinə və ya gələcəyinə gəlincə, bu qurumun gələcəyinin necə olacağını bilmir. Nazir deyib ki, qrupdakı fransız və amerikalı tərəfdaşlar rusfob çılğınlıq içində Rusiyaya aid hər şeyi ləğv etmək cəhdi ilə ATƏT-in Minsk qrupu həmsədirlər üçlüyünü ləğv etdilər.